kanala abone olmağı və bildirişlər açmağı unutma. Əsrin müqaviləsi 1933. Əslində əsrin müqaviləsi 1994-də olub, amma nəysə. Başlayan kimi səhv tutduq. Это последний ящик, босс. Bu sonuncu yeşikdir, boss. Bilirəm, butulkaların yarısı 10 il saxlamışam. Amma pul lazımdır, ona görə sizə aparın. Aşam 10 illik içkini satırlar pul lazım deyə. İşte nə yer, nə tər gedir, bəylər. Молодец стал. У Гелотти ничего на нас нет. Мы выиграли время. И все же пока мы на мели. Гелотти yadınızdadır da, keçən bölümdən Gelotti'nin evinə girdik, şeylərini vurduq. Daha doğrusu nəyisə vurduq. Позаработаем деньжат, а заодно и Морелло пинка дадим. Ладно, выкладывай. Ага, наша бирмиссиясы var, təzə biznesi. Отдыхал я, значит, в курилке в голубых тропиках. Где? Да, небольшой бордель. Пара номеров с матрасами прямо на полу. Клуб для джентльмен. С баром и всем прочим. В общем, один клиент надрался и начал плакаться мадам о своих бедах. Меня насторожил его забавный акцент. Поли, за мараклы вертим мадам. Мол, должен был получить кучу бабок. А бандиты, на которых он работал, кинули его. И вместо денег... Даншир, что один бы дензалерды им барда. А heç nə, barda bir nəfər başladı ağlamağa, aksentindən tutdum ki, buralı deyil. Deyir, bəs bizə mənə soxuş gəldilər banditlər falan keçməkən. Kentucky-dən Gates-di, Bill Gates-i. У его отца пара неплохих вискари. А теперь угадайте-ка, с кем они ведут дела в нашем городе? Сән немә мәлім олды ки, мәшүр... Думаешь, Гейтс пойдет против него? Ицки дүзәлдән адам имыш. Бу, да да, все онын атасы ёкса. Сегодня он привозит новую партию. Но все его ребята уже готовы провернуть дело. Нам всего лишь нужно обставить это как ограбление. Не знаю, Поли. Aha, indi hər şey elə çevirəcəyik, güya biz oğurluq edirik, amma halbuki oğurluq elədiyimiz adamın xəbəri var bu demalarda. Morelloya əsəbi də həmən adam. Aha, Tom, nə fikirləşdən? Kanadalılara dəyişik lazımdır, əvəz eləmək lazımdır Kanadalılara. Gatesə belə güvənirsə o keç. Yadınızdadır əvvəlki bölümlərdə Kanadalıları içki gətirəsiydi bizə, amma hamısını qırıb tökmüşdülər. Biz də bu zirehli maşını vurduq patlatdıq. Aha, deməli tema nədir? Salam dostlar, mən Triginta Septem, həmişəki kimi Septem kanalında tublet. Saf saldım hamısını. Nəysə. Mən Septem, mənə sadəcə Septem deyin. Deməli, Mafia Definitive Edition oyununu oynayırıq, daha doğrusu davam edirik, əsrin müqaviləsidir, 1933, amma əsrində 94-də əvvəl dediyim kimi və hal-hazırda əlimizdə olan 10 illik içkiləri satmağa məcburuq, çünki pulumuz yoxdur, Kanadalıları isə məhv eləmişdilər əvvəlki bölümlərdə, Marellon adamları bizə pusku tutub, qurub, poli yazıq ölürdü az qala, aş sözən olmuşdu. Və bu Poli keçən əvə barda oturanda Gates adlı bir dənə qaqaş ilə tanış olur, hansı ki Kentucky-dəndir və sən demə o Kentucky-dəki qaqaş çox məşhur spirtli içki düzəldəndir, yəni istehsalçısıdır və onun atasının mı ya babasının mı viski zavodları falan var imiş. Poli də təklif elədi ki, o mən qaqaşı şey eləmişəm, düz qoş eləmişəm. Prosto Morello ilə işləyir. Morello-ya da əsəbidir, amma məcbur işləyirdi. Çünki soxuş gəlirlər ona. Keçən əvvə malını alıb pulunu verməyiblər. Hə. Və qaqaşla razılaşıblar ki, biz güya oğru kimi gəlirik. Onların içkisini aparırıq, oğruyuruq. Qaqaş da, daha doğrusu Kentucky-dəki qaqaş Morello-nun qorunmasından imtina eləyir. Çünki mafiyanın məqsədi qorumaqdır. Daha doğrusu vəzifəsi o dövrdə qorumaq idi və öz payını götürmək idi. Heç bir şey qoruya bilmirsə, deməli, yaxşı tərəf deyil, ona görə bizim tərəfimizə keçəcəkdi. Və indi heç nə, Poli dedi ki, haradasa gedib görüşməliyik. Biz isə təbii ki, sürücüyük deyə bizi sürücü kimi işlədir. Daha doğrusu, yaxşı sürə bilirik deyə. Eyni məsələləri 2-3 dəfə tərcüm eləyib izah edirəm. Biz siz niyə? Çünki arada öz video yazılarıma baxıram və deyirəm ki, bu xiyar nə danışır da, yəni bu tam əlaqəsi şeylər danışır. Fikir-fikir ola bilər, fərqli şeylər danışam və ya biraz çaşdıram falan, nəm,
səhv salam nəyisə, ona görə də 1-2 dəfə tərtib edirəm. Ha, Karlo ilə Polly orada nəsə danışır və başlayan kimi yenə amma bu babat maşın var ki, deyilsə. Yaxşı da, bu maşın yaxşıdır, bu xoşuma gəlir. Когда Гейс пригнал сюда товар, Морелло решил поменять условия и своими же руками сломал. А, Дер Морелло не асабидо Гейс, Дер Эшна, Дер Малы gətirəndən sonra Morella şərtləri dəyişdi və özü burnunu qırdı. Yadınızdadsa Morella bir dənə idmançını da kofturnə salmışdı dəmirlə, lomla. Morella cındır çıxdı. Вот поэтому мы всё обставим как на лёд. Потом Гейс вернётся к папаше и поплачется, как его держали на мушке. Так он убедит старика, что Морелло... Ааа, мен дедим гелдер чыкты, heç bir şeyim. Biz oğurlaya bilsək, Morello onun zayıf olduğu görünəcək, sübut olmazdı. Onu da atasına gef deyəcək ki... Ooooooo! Oy, neysə. Ona da gef atasına deyəcək ki, Morello... Kentucky'da, yani Kentucky'da, kakaşıb, Gates. Gates'e gef atasına deyəcək ki, hayatta bəs. Morello qoruya bilmir ki, başqadan götürək. Daha doğrusu, başqa mafiyanın qənadı altına keçir. Və təbii ki, onda Salieri çıxacaq deyək, Burad mənəm, şey o, başqa mafiya, gəl mən çəkdim, səni qoruyum. Sür, sür. Daq. Ha, heç nə, mən dediyim şeyləri burası təkrar edir, mən nəsə adam vurmaq istəyirəm, amma özümüz oradan saxlayıram. Maşın çox süper, daha bir şey deyim sizə. Hələ közümü içərə çırpmamışam deyənə kim, oy bilə, polisdə də var idi. Aa, keçdi yala gözdə, başım sürməyə o qədər qarışdı ki, keçdik. Gözdə, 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 gözdə. Gözdə görüm, alınsa kimisi də vurmaq istəyirəm, alınsa təbii ki. Alınmadı ya, burdakılar çox şustur deyə fikir verir. Buna bax. Vecinə də deyək. Ay bilə, iki oldu, adam vurdum deyə və polis gördü deyə. İki ulduzun cavab arazalar bizə. Uy da, maşın nə gündə dala? Gate sonuncu etajda gözləyir, yaxşı, sonuncu mərtəbədə. Ay, düşməliyəm. Ay, yox, bu... Parkovkadır. O dövrdə belə temalar var idi ki, belə neçə mərtəbəli parkovka dayanacaqlar. Nə əcəb olar? Heç bilmirdim. Onu istəyirlərə öyrənməyin yaşı yox. 23 yaşımda elə gördüm ki mən. Əsələn, nə dəxlisi var ya yaşı? Bunu məncə bir çoxunuz bilmirdiniz. Ki bu belə 30-cu illərdə artıq belə parkovkalar var idi xaricdə. Parkovka dediyimiz də bu dayanacaqlar ödənişdir. Neçə mərtəbəli. Поле, ты что-нибудь ещё знаешь о Гейтсе? 30-cu illərdə bizdə nələr var idi? Что у него illərdə maksimum zavod falan var idi. Эх. Останови тур. 11-ci sinifin tarixini yadıma salmaq istədim, heç nə yadıma düşmədi. Özümü ağıllı göstərmək istədim, heç nə alınmadı. Надеюсь, вы понимаете толк в виски. Вообще-то я совсем не эксперт. Томми? Ümid edirəm viskidən başınız çıxır. Əslində mən elə də mən ekspert deyiləm. Hələ kul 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 kul. Of, kayf. Zordur deyir, brat. İlkin ödəniş. Donu ləzzət eləsə, yenə sifariş edəcək. Hər dəfə daha çox. Biz hamımız varanacaq, beylər. Biz həmişə Don Salieri kimi yaxşı oğlanlarla işləməyə məmnunuq. Dona salam söylə. İndi qaldı bizim, yox sizin yoxsa? Hə, nəsə. Yo, yo, hər şey düzdür, okeydir. A, deyir, oğurluyuruqsa? Deyir, bu şəhərdə burnum deyir, lap əyləcək. Yox, deyir, bu pullarla sən özünə təzə burn alarsan. Bliya, iyik. Burnum, burnum. Yox, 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 yox. Öldü elə geç. Polislərdir bunlar, kimdir? Uy, bləh, poxa düşdü, yala.
Bu bir. Bu iki. Valla bu bir yok, bir yarmıydı. Ha, tak, bu üç. Aaa, vav, vav, vav. Valla, mən arada səhvsa... A, ölmədi ki, geç. Valla, bizim içki şeyimiz sənsə, ne bilət, içki ağacımız. Çörək ağacımız sənsə, ne? A, hər şey zordur, gedin, deyir. Qaqaşın adı malışdılar bu diz çökən. Yoxsa odur. Aa, heç nə hazırlaşdır, yenə gələcəklər. Hələ son deyil. Bizə qalan buraları şey eləməkdir. Biraz təmizləməkdir əslində. Deyir ki, maşını təqib eləyin. Bizim maşına nə ala, hə. Furqonu təqib eləyin, deyir. Düş, min damıq. Yoxsa lazım ne minmək? A, yox, minmək lazım demiş. Deməli tema nədir? Polly onu vurdu ki, əsl oğurluğa gör, oxşasın. Yəni, fikirlər ki, oğurlar gəlib döyüb. A, bu nə pis silah da la. Tapansa bundan yaxşı dəqiq vur. Buyur, patladı maşın. Buna bax, buna bax. Hara dəyir, hara gedir. Gəb, GTA-da kimi papadaniya vurmaq istəyirəm, alınmır. Ondan sonra drabaş götürdü, ay dəyə, nə inirəm? Ay, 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 ay. Tommy, nə olub sənə səndi? Sudurqa tutdu Tony'ni, buna, buna. Tommy. Nəpsi, ay, bula, nəpsi ağrıyır, ə. Of. Uşaqlar, üzr istəyirəm də, yəni belə tez öldüyümə görə. Açığı deyim, bu oyunu həftədə bir dəfən oynayıram. Və oynayanda bir bölümü oynayıram, gərək çox oynamayım. Ona görə biz sizə GTA oynayıram, GTA-ya öyrəşirəm, sonra gəlirəm bu oyunu girirəm. Bu oyunda tam fərqli mexanikalıdır da, yəni. Tak, bu gədə burdakı hanı bu gibidir, bunu öldürək. Sonra bunu öldürək. Başqa. Bunu da öldürək. Bu cındıra bax, ardından sonra güllərləyir bu ayaqda hamını. Mənim adamlarımı. Mənim dostlarımla işin olmasın, hə? Mənim dostlarıma sataşan bilet mənə sataşmış olur. Və çünki eyni ailədən idi, çünki mafiya yalnız. Tak, burada can var imiş və burada güllə görürəm, aradasa yox görmürəm. Tak, götür görün bunu, canını doldur, davay. Hə, vso. Tak, bizim maşını vururlar deyəsən. Vso, qutardı, hə, qutardı. Güllələri yıx, güllələri yıx, Tom, güllələri yıx, kimdir? Hə, bu bizimki də var. Başqa güllə harada var? Gözdə, gözdə sürmə maşın, gözdə, qoy görün buralarda nə var. Hə, göllə götürdük. Davam eləyək, yaxşı. Aha, indi oğur eşitlər yenə gəldi. Hardan? Necə? Hə. Oğraşdığa bax, oğraşdığa bax, durublar. Oh! Oh, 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 yandı. Hə, yandı. Ala, nə var, cəhə, Aa, söndürmək lazımdır. Poxa-poxa qatdız. Davay, yanğın söndürən axtarım. Yanğın söndürən arada tapım indi mən burada. Hə, tapdım deyəsəm. Bu cındır burada açsa deməli tapdım. Tak. Tak, yanğın söndürən harada var? Ah, qranat. Ətağa qranat. Qumbara. Dostlar, deməli belə bir şey deyə, mən çalışıram, indi Azərbaycanlı kanal, Azərbaycan kanalı olduğum üçün hər şeyi çalışıram, original Azərbaycan dilində deyim. Və hansısa bir sözü mən rus və ya ingilis analoğu ilə deyirəmsə və onu tez-tez işlədirəmsə, sizdən bir xahiş onu rəylərdə qeyd eləyin, əsl Azərbaycan variantını. Dilimizdə Azərbaycan sözləri çox istifadə edir, çünki hamımız Azərbaycanlıyıq. Düz deyə, xarici dil bilmək zordur, avantajdır. Avantajdır, avantajdır, nəsə, üstünlükdür, yəni. Düzdür, bəzi beynəlmiləli sözlər var, onlar da istifadə eləmək okeydir, amma baxmayın, Azərbaycanlı kimi bizim borcumuz Azərbaycan dilini şey eləməkdir. Çox istifadə eləmək və düzgün istifadə eləmək. Bizim, və kim deyir ki, bizim dil kasıbdır, çox böyük səhv eləyir, çünki bizim dil çox zəngindir, çox genişdir. Düzdür, fars, türk sözləri çoxdur, ərəb sözləri çoxdur, amma ki, sözlər var, sadəcə biz bilmirik, istifadə eləmirik. Şəxsən mən, məsəl üçün, Azərbaycan dilində, ya Azərbaycan
ədəbiyyat, ədəbiyyat. Ədəbiyyatı azofmuşam ümumiyyətlə və çox pis tanışam. Çox aşağı səviyyədə tanışam Azərbaycan ədəbiyyatı ilə. Ya bəzən çox elə anormal cümlələr qura bilirəm, tam əlaqəsiz cümlələrdə yəni. O da bilirsiniz nədən irəli gəlir? Göyə istəyirəm ədəbi cümlələr qurum belə qəşəng cümlələrdə, bədii cümlələr qurum. Ha, o da nah baxlava tökülmüşdü elə. Ha, sözümün canı odur ki, Azərbaycan ədəbiyyatı ilə elə də yaxşı tanış deyiləm, yaxından tanış deyiləm. Ona görə də Azərbaycan dilində bəzi sözləri bilmirəm və bəzi şeyləri bilmirəm. Bu da ki, normaldır, çünki xarici dildə oxumuşam həmişə. Rus dilində, ingilis dilində oxumuşam deyə. Məncə kifayət qədər geniş yayılmış problemdir. Amma mən bacardığım qədər çalışıram Azərbaycan dilini inkişaf etdirim. Məncə hamının borcudur Azərbaycan dilini inkişaf etdirmək. Tak, nəsə mənə? Hə, maşın götürün, arxamca gəlin. Hə, davay, polidir. Yox, polidir. Bunun adı nədir, yadından çıxır. Əvvəlşim, o gədə o qədər qıraqda qalıb ki, onun adəm şey yadından çıxır. Hə, nə deyirdi? Azərbaycan dilinin önəmindən danışırdıq. Hə, heç bir şey. Hansısa bir sözü mən səhv istifadə edirəmsə və ya hansısa bir sözü xarici dildə çox istifadə edirəmsə, Azərbaycan dilinin analoğu varsa, sizə bir zəhmət onu rəylərdə yazın. Mən o sözümü lüğətə əlavə eləyim. Bu arada oyun oynayan vaxtı dilimdə dolaşır. Ümumiyyətlə nə danışdığımı da bilmirəm. Так что qınamayın çox da yəni. Так, блядь, maşın sürət yığmıraq. Yığ da yığ. Öldü şey kuzov. Kuzov nədir alar maşın. Kruzavik, nəm şey, kamaz, o ilə maşın niyə atlandı havada? Ə, canım getdi, mən nağarım. Ə, bəy, sağ düyməklə güllə atırlar. Sol düyməni, daha doğrusu. Mən də bayaqdan sağ düyüm. Ay, sənin, ay. Ə, fəsə, biri gey. Öz də hara sağladı. Aa, heç nə, sol düyməklə güllə atırlar. Mən də sağ düyməni bay... Getdi, uduzduq. Uduzduq. Mənim loxluğum idi, sorry. Gülləni sol düymə ilə atırlar. Prisel tutmağa ehtiyac yoxdur. Mən də elə biləm, getədək kimi sağ düyməni sıxırsan sonra. Çünki yadımdan çıxıb. Bu da mənim səhvim idi, sorry. Gedək, gedək, sürək, sürək, sürək. Əla, bu boyda yerdə stol dəyə biləcək yeganə şəxs mənəm də yəni. Так, сюр. Стой! Ничего, мы их содержим. Врежем им повольнее! Давай, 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 яхнан, кюлат. Двигетти. На это запул тизбеля пахтир машина. Ага, буда геть. Я яхнаш, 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 огреш, дорогой мир. А, еще. Во. Arada kamera gizləyir burada, məndən asılı deyil o. Streyir eləyir falan. Tak, sən ümid eləm... Sən ümid eləm riski döndərmək falan istəmirsən. Oy, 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 nəcə... Uuh, dəydi keçdi, içimdən keçdi. Mən də elə maşın istəyirəm, amıq. Onu nəcə elədin? Mən kimə dəyirəmsə qayda psikinə qoyur məni. Oy bilə, haralara sürdün, ala. Bura nədir, ala? Bu nədir, ala? Ay, ey. Amıq, bu nədir? Bu hara gedsən, bax. Məni kimi qoyun sürücü yoxdur, sən də mən soxursan paslednin yerə. Laf, qoyunluq edin burada. Öl, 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 öl. Olmaz. Bizim maşınla işiniz olmasın, dana az donsun. Təzdən o boyda yolu sürmək istəmirəm, həmən, amma. Davay, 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 davay. Çox qəşək sürür yazılar hamısı. Bax, polnu sürətlə döndəririk, döndər, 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 döndər. Aa, qəşək Tokyo Drift bilə. Tak. Yoxdur ki, düşmə.
Спасибо тебе, Господи. Куйрук аттык. Давай домой. Посмотрим, что у нас там. Куйрук dediğimiz o maşınlardan söz edir. Да, bizi təqib edən. Всё прошло не по плану, но Arada xarici dildə ifadələri Azərbaycan dilinə tərcümə eləmək istəyirəm. Yəni tam əksincə batırıram da, yəni. Tak sür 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 sür. Hə, gəldik. Salieri dayı. Salieri əmi. Açırıq ki, oradakı viski. Встретили ребят Максима. 38-ci kalibr Marellon adamları. Bunu gördünüz? Nə bilir, gördün? Kentucky-dəki крепкий. Оклемается. Кентуки-дәки гагашна. Они свалили и два мы разделались с громилами Морелла. У Гейтса и его отца есть еще один повод кинуть Морелла с торговлей виски. Посмотрим, стоило ли это пойло всех хлопот. Ага, görə yatar nə tərdim? Dəyərdimi? Ага. Прекрасно. Я утрясу с отцом Гейтса детали. Атасынla Гейтсin bütün detalları çıxış edəcəm. Danışacağım. Bu maya qızıl, maya qızılı sataq. Salut. Çox zor şeylər olacaq. Salut, təbriklər. Nəm, yəqin təbrik də salut. Bil, bitdi. Əsr müqaviləsi. Intermedia 1938. Hə, bu intermedia budur bu. Gədəylə danışdığımız. Да, вполне может быть. Но скоро сухой закон отменили. И весь бутлегерский бизнес лопнул к херам. Борьба за бухло теперь ничего не значила. Пару лет мы приходили в себя, но когда вернулись в дело, это было что-то. Бабки, поднятые на самогоне и канадском виске, мы вложили в новые предприятия. Часть из них легальные. Строительство, рестораны, перевозки, казино. Мы вкладывались во все. Во все, кроме наркоты. В 35-му дела пошли в гору. Денег было много, они текли рекой. У меня были жена и дочь. Сэм управлял клубом. Ага, дом. Даже у Поли был кое-какой бизнес. Он не то чтобы был счастлив. Скорее, типа... Доволен. Да. Наверное. И Сальери начинает усиленно думать, как теперь выйти из тени Морелла. Заиметь своих копов, своих политиков. Интересно. Думаешь, Сальери подкупал политиков в 34-м? В общем, Том изъявил, что все зор уйду, гуру канун, сора лягв олунду, гуру канун бу арада içki сатылması qadağan edilən qanun idi. Малолетки. В камере судья здорово разговорился, хотел пойти на сделку со следствием. Признался, что брал взятки от Морелла и от твоего Сальери. Пытался их друг с другом стравить, но Морелла, узнав об этом, пригрозил заживо закопать его детей на пляже. Неца и считаем маншер. Так вот в чем дело. Ты о чем? Морелла часто переходил нам путь, но не доводил дело до настоящей войны. А когда у Сальери появились свои тузы, Морелла начал соображать. И в 35-м врезал по нам изо всех сил. Aha, danışıqlar qutardılar. Deməli, deyir ki, içki biznesi çox zor idi. Sonra quru qanunu ləğv elədilər. Quru qanun içkinin satılmasını qadağan eləyirdi. İçkinin içməyin falan belə temalar vardı. İndi detalları özünüz araşdırarsınız. Sonradan deyir, bəs biz başladıq oradan qazandığımız pulu sağa-sola yatırım eləməyə. Çoxlu pul gəlməyə başladı bizə. Hə, в общем, başladıq. Salieri bir müddət sonra çalışdı ki, Morellonun kölgəsindən çıxsın. Morello da 35-də bizə bütün qüvvə ilə vurdu. Puşka səbəy? Da. Silahın özünlə də deyirsən, nədir? Lazım olsa. Morello последний прийти. Morello nəsə sakit oturub bu son vaxtlar. Mən bəlkə də boşuna narahat olam. В общем, hə. Qısası 34-cü ilə qədər çox babat pullar getməyə başladı bizə, çünki legal və narkotikdən başqa bütün növ biznesə yatırım eləməyə başladıq. Pul axırdı sel yerinə, hamı məmnun idi. Tomminin arvadı uşağı var idi.
Я каждый день просматриваю книги. Но с тех пор, как случилось то, что случилось, Капа должен лично говорить со своими солдатами, без посредников. Ага, ой, урамадым, neyse, alınmadım, yok. Mən qətiyyən real həyatda da maşından adamlar olmağa çalışmıram, çünki mənim maşınım yoxdur və sürmədim. Yolsun, gelin çaşın. Так, danışırlar Donla Tommy. Rada to slyşat. Eee, bu pavarata bak da. Prostite, vinovat. Oyunda ya suni intellekt çok lomdu ya da ki mən lomam. Böyük mal ikinci var ya. Ta, kara gedirik biz. Bizi Salieri bəy arası aparır. Dedi, gidi arası. Меня будто поле везет. Ты можешь хотя бы постараться ехать ровно? Извините меня. Salieri belə dil açdı ki, amıq normal nəfsdir, da maşın, bu boyda məşhur Tomsan, Tommysan. Aha, polislər, ay bilə, necə eləyək ki, bura ilə kəsə düşür. Polis bizi görməz. Güya kəsə düşürük də, yolumuzu laf uzatdıq əslində. Amma əsas odur ki, qarşımızda polis var idi, onu... Qaçdı, bizi qaçdı da yüce. Adam vuranda ulduz verirmiş. Aha. Okey. Tak, deməli, əslində qaçırdım bizi nə üçün çağırdı bu Don. Onsuz da getdiyimiz yerdən biləcəkdə nəyə çağırdı. Tak, o maşına dəymək mənim günahım deyildi, o orada səhv yerdə park edib. Mən bilmirəm. Lüboy oyunda oyunu borçlu çıxartmağa çalışın. Bu bir gamerin qaydasıdır. Təbii ki, tam əksi, hə? Amma bu septim adlı gamerin qaydasıdır. Abi, bütün hafta bu yemeği gözlüyordum. Ha, bu Pepe'nin restoranı. Bizi yemeğe çağırıbmış. Don Salieri, benim dostum. Buyurun. Hansı, neçə faizle sabun istiyorsunuz? Menüde bugün ne var? Benim anam sizin için kapanata hazırlayır. Hazırlayıb bu günü. Molta İcazə verin, sizin stolunuzu çəkin. Buyurun, əyrəşin. Yazıq Tomir, özü stolunu çeyləməyə bax. Kianti. Bu şərabı ancaq sizin üçün qoruyurdum. İçsən ki, zəhər. Yox, çox sağ ol. Rahatlaşın, keyf eləyin, istirahat eləyin. Молодец, что бросил пить там. Yaxşı ki, içməyə bıraxdın, Tom. Sara söz verib ki, gedəcək, əgər içməsəm. Bilirəm. Daha doğrusu, əgər içməyə atmasam. O dedi, yox, mənim ideyəmdir bu. Sara'ya bu deyib. Sara'ya bu deyib ki, get Toma denən ki, içkini bıraxmasan, sən atacam. Mən istəmirəm ki, ya deyirsən, zəifləyirsiniz da, içki içənlər, alkaşlar zəifləyir. Yumuşalır. Mən də istəmirəm sən pox olasan. Pepe, yemək həmşə kimi möhtəşəmdir. Sizin kimi qurmandan bu cür tərif mən üçün çox böyük şərəf. Aha. Davay, pisok. Lan, bilək. Ой, ама, не баран сумер сюда, сан, как гюрлять сидит. Какого черта? Будь чина бэхмэс, Морелло. Вот мудак, не дал мне вино допить. Цындура вах имкан вермэд, шарап ицим ктарым. Эй, Сальери! Эй, Сальери, цых, хэши тез хэллилек. Ха, ама, цыхтым бу дэгэ, гёзда. Ага, дэна гумбарам олса. Jo, davay onu oradan çıxar.
atacaq bombara. Bizdən amıq. Nəcəsi ola bilər? Yazıq Pepe, yazıq restoran. Blə. Pepe ölmədi ki, amıq. Bizim yeməyimizi pişirən odur. Aha. Через ту дверь не выбраться. Aha, hemen çıxdan, hemen çıxışdan çıxa bilmirik. Qaça bilməyəcəm. Necəsən deyir? Qaça bilməyəcəm. Heysən, başlarını qaçacağam. Sən arxa çıxışdan get. Onları arxadan. Tütüt. Tommy, hamsının. Tüt. Вы держитесь. Там. Только поторопись. Tələs amıx deyir. Deyir, get hamsının anasını ağlat. Aşbazı öldürmək olmaz, aş... çıxdır da, amıq. Niyə deyir hələ də buradasan? Çünki mənim oyuncum lomdur. Bunu da ver, bunu da ver. Aha. Hardan? Bıy, sənin ananı, buna bax, silahına bax, sox götürə ol tapançanı, hələ elə tutub ki, ölmüşəm də nə meydimə tapança tutursan. Bax, mən belə lomluğum tutur arada. Uf, uşaqlar, mən çox güclü oyuncu deyiləm, heç vaxt özümün güclü oyuncu deməmişəm. Düz deyə, bunun da yeganə səbəbi odur ki, oyunları davamlı şəkildə oynamıram. Yəni, daim oynadığım oyun yoxdur. Oturum mən bir oyunu təkrar-təkrar oynamıram, məsələn. Ona görə nə PUBG oynaya bilirəm, nə hansısa başqa onlayn oynaya bilirəm oyunu. Yəni, skill tələb eləyən, daimi məşq tələb eləyən heç bir oyun oynamıram deyə. Oyuncu olaraq elə də yaxşı deyiləm. Bəzilər deyir, məntiqin falan yaxşıdır oyun üçün. Yəni, oyun oynayanda məntiqi tuturam sıra. Hekayə modunda, məsələn, görə bilirsiniz. Amma... Digər bu, belə şey oyunlarda mənlik deyil. Tak, gedək arxadan çıxdıq. Tak, Salerin orada ona kimi deşik-deşik eləyəcəklər əslində. İçdiyi şarabda töküləcək deşiklərindən. Təzə atılmış deşiklərindən. Tak. Hardan? Wow. Çox bir dənə negativ xüsusiyyətim var. Əslində məncə normaldır kifayət qədər. Danışa-danışa oynaya bilmirəm. Və ya oynaya-oynaya normal danışa bilmirəm. Bunun arasında balans saxlayanda da çox mənasız yerlərdə ölürəm. Boss, gəlin, rədd olun, çıxın çölə. Ooo, yumurtaların yaxşıdır. Ayda. Gedək. Özümüzə gələk. Gəl, mən sizi bara aparacam. Yox, bara niyə? Karlo yanına gedirik. Karlo bilirdi, ara gedəcəm və bləd, risk xəstələndi. Sən də ölə bilərdin, mən də bilərdin. Heç nə, yenə satdılar Salierinə. Salierinin bura gedəcəyini bir adam bilirdi, o da Karlo idi. Karlo da nə əcəbsə bugün xəstələndi. Deməli, gedirik Karlo ilə... Tom deyir, bləs, qazı sıx, Karlo'nun yaşadığı hər dəqiqə daha çox da əsəbləşirəm. Yaxşı, təbii ki, Karlo'dur, Karlo'dan başqa ki, ay bilə, ay bağışlayın, üzr istəyirəm. Üzr istəyirəm, təsadüfən oldu. Конечно, это Карло. Кто же еще? Его папаша когда-то был дружком Морелло. Яблоко от яблони, верно? Я плакал на его похоронах. А на похоронах его сына буду хохотать во все горло. Эш, табичи дер Карло. Карло натасы Морелло нам досту иду. Табичи алмагадзан узах душмы, да?
Ay bla, alma ağzını uzaq düşünmür nə. Azərbaycan dilində o atalar sözünün şeyinə. Analogu. Morello по-настоящему. Это была последняя капля. Похоже на то. Всё, блядь, деер. İndi bu dəfə bu sonuncu damcı idi. Всё, блядь. Morello ilə ciddi məşğul olacağıq. Оказываешь ему уважение. И вот так он отвечает. Öz ailənə adam gətirirsən, hörmət edirsən və sənin yaxşılığına belə ferma. Bu kimi zəssada na parkovki. Всё это могло быть его рук дело. Deyəsən, bütün indiyənə kimi başımıza gələn hər şey Karlon şeyiymiş. Karlon günahıymış. Qoy görək. Gəl, mən birinizi gedim. Bəlkə Carlos sizi gözləyir. Yox. O görək, o cındırın gör... Ay, bəl. Во, во, во! Тебе лучше исчезнуть, детка. Тебя ждёт закрытый гроб, Карло. O, getdi ala. Yazığın kayfı qırıldı evlə, içində qaldı. Pritamils. Dək addışuş. Addışışlı, быстрый. Не дай ему удрать. Ой, бля, бунun arxası izə qalsın. Ух, nə pis oldu. Ay, bəli, indi cındırın arxası ilə qaç. Tommy də elə bil şalvarına doldurubdu, bilet yavaş-yavaş qaçır. Həmişə kim bəh qaçırdı, nə oldu bu dəfə? Hey, мы ещё не закончили. Mən öldürmək istəyirlər deyir. Kömək eləyin, ha, sən bilet gözdə kömək eləyəcəklər sənə. Mən hər şeyi izah edə bilərəm. Tom, xahiş edirəm, düşün, amma nə düşün? Satqınlıq eləmsən. Bunun sağı solu yoxdur. Tutdum da xiyarı. Tommy, başa düş, Morello mənim anamı öldürəcəyinə söz verdi. Allah, de get. Hələ də yaşayır. Yox, hələ də əmin deyiləm. Uf. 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 Partlat, partlat deyə başını yazdığın yəqin. Sifatına baxın Morello'nun. Теперь точно нет. Всё, инди дәгик яшамыр. Яш. Бу кимди? Всё путём? Серж, Морелло. Сержо, натарсан. Постой-ка. Это Горди. Горди, да? Точно. Эй, Горди, как дела, приятель? А, Горди, натарсан, сан танымаq olmur heç. Горди kimdi ala? В чём дело? Nə olub, nə məsələdir? Ты говорил, у тебя проблемы в доках, так? Сен дедин, докторда проблемам бар, амма һәр шей контроль алтында иде. Я кое-что разузнал. Этот урод планировал стачку. Стачки в Ледяшке. Стачка надо, амма. Стачка надо. Если не сам стачка надо. Верно. Нас обир пох еб, в общем. В профсоюзе. Ты же не против? Конечно. Славно. Так. А что насчёт второго дела? Поэтому я и здесь. А. Сальери ещё. Сальери hələ də yaşayır, sağ dələdə. Oy, bla, yedik. Suka. Oy, səni bla, nə isə də oxuduz özünüz oradan. Что случилось? На baş verdi. Heç nə bilmirəm. Bizim adamlar öldü. Restoran cırıq-cırıq olur. Хватит ныть. У нас тут важная тема. Что насчёт этого Карло? Карло bəsin oldu. Biz onun meydin tapdıq. Başı qarpız kimi partladılıb. Heç o elə şey görməmişəm. Salieri понял, что Карло его. Salieri başa düşdü ki, Карло onu suqaladı. Ay, sənin ananı. Mən öz fikirlərimi seçdim. Müharibə başlayacaq. Hadi dedim çox çivə də bu tut tut tut. Tut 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 nə edəcəm səsləndirməyə bax. Peponu öldürdüyümüz günü müharibə başladı. İndi isə açıq aydın oldu. Peponu kimdə ala yadından çıxıb. Mən nə eləməliyəm? Həmişə kimi. Qoy gədələr hazır olsun, sağa sola yaxşı baxsın, hazır olsunlar. Nəsə olan kimi müharibə şaq-şaq uçub getdi. Başa düşdünüz. Hə. Və Bojester Ehtiyatlı ol, brat. Братишка.
Ты тоже, Дон Морелло. Сен де, Дон Морелло. Ха. Драбашин люлясини билдизден алязам. Морелло'я. Ümid edirəm elə bir variant olacaq. Mariolla'dan hype mı çıxmaq istəyirəm. Cındır deyə Mariolla otmuş da sakit sakit.